qədim Kəlağayı nümunəsi bir məkanda. Güllü Eldar Tomarlı illərin yadigarı olan İpək baş örtüklərimizin ən qədim nümunələrini toplayaraq unikal Kəlağayı muzeyi yaradıb. Min illərin yadigarı Azərbaycan Kəlağayısı xanımlarımızın gözəlliyinə gözəllik qatan, bugün də sevərək istifadə elədiyi baş örtüyüdür. Bu il Kəlağayı ev muzeyində illərdir ki, qorunur. Gördüyünüz bu rəngbərən Kəlağayların isə özünə məxsus xatirəsi, hekayəsi var. Cahan nənəmin noxudu bir Kəlağayısı var idi. Ona soğanı da deyirlər. O Kəlağayısını mənə verdi, elə həmin bu Kəlağayıydı. Və dedi, bunu qoru göz bəbəyi kimi. Mən də doğrudan da niyə qoruyurdum, bilmirdim. Aşıq Ələsgərin şiirində Ayqız sənin nəvədəndi, kəsirib qısat ellərin, Kəlağayı əlvan qıqac üstündən basat ellərin. Gördüm ki, Kəlağayda nə qədər hikmət var, nə qədər məna var. Və başladım Kəlağayı kolleksiyası yığmağa. 5 dənə, 10 dənə, 15 dənə, 20 dənə. Kəlağayların sayı artdıqca Güllü xanım da bu sevginin izi ilə layihə hazırlayır. Belə ki, o Kəlağayı haqqında film dərsiyə gətirib. Azərbaycan Kəlağayısı Min illərin yadigarı adlanan sənədli filmin əsas hissəsi İsmayılının Basqal kəndində çəkilib. 2019-cu ildə Azərbaycan Respublikasının Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyində qrant müsabiqəsində Azərbaycan Kəlağayısı Min illərin yadigarı adlı layihəm qalib gəldi və sənətli film çəkdik və təqdim elədik. Mən Kəlağayıya xalqımızın sevgisini gördüm. İstər kişi olsun, istər xanım olsun, istər gənc qızlar olsun, oğlanlar olsun, oyanış hiss elədim Kəlağayıda. Güllü xanım deyir ki, Kəlağayı orijinal kompozisiyası, unikal bəzək elementləri, rəng ahəngi ilə dünyanın hər yerinə səs salan milli dəyərimizdir. Bu həm də milli sərvətimizi qoruyub saxlayanların, yorulmadan təbliğ edənlərin zəhmətinin bəhrəsidir. Toylar olanda o vaxtı oğlan öyündən qızı götürməmişdən qavaq, çaparlar gedərdi, atdılar. Bir tərəfinə Şamaxı Kəlağayı bağlayardılar atın, bir tərəfinə Şəki. İnan, bir mənzərə olardı, baxmaqla doymazdı. Yəni, bu Kəlağayı sırf Azərbaycanımızın sərvətidir. Kəlağayda da min sehir var, nənələrimizin ətri var, deyir Güllü xanım. Yəni, bu böyük yolda yorulmadan çalışıram. Kəlağayıya sevgim böyükdür. Və tövsiyem odur ki, Azərbaycan xanımlarına ki, hər bir xanımın mütləq bir Kəlağayısı olsun. Həm tariximizdir, həm mədəniyyətimizdir, üstəlik həm də yaraşığımızdır. Həqiqətən də keçmişimizi yada salmaqla gələcəyimizə güzgü tuturuq. Milli dəyərləri qorumaq istəyi onun əl işlərində də muzeydəki eksponatlarda da öz əksini tapır. Əntiqə Fərəcova, Elvin Qəhrəmanov, ASTV Xəbər.